Rüstəm İbrahimbəyov Rusiyanın Rosbelt agentliyinə müsahibə verib. Erməniləri məzlum, vətənsevər və qədir bilən bir xalq kimi xarakterizə edən müsahibə ölkə ictimaiyyətində qəzəb və hiddət doğurub. Dünya yenə də adı bizimkilərdən olan birisindən danışır. Mən əminəm ki, erməni xalqı bizə düşmən deyil. Onlar da azərbaycanlılar kimi baş verənlərin qurbanlarıdır. Stat ermənilərdən deyil, özümüzünki hesab olunanlardandır. Senarist və erməni havadarı Rüstəm İbrahimbəyov Rusiyanın Rosbalt İnformasiya Agentliyinə müsahibəsindəndir. Bu imzanı sadə azərbaycanlılar bəlkə də son illərə qədər çox az tanıyırdılar. O vaxta canki başladı xalqın müdafiəçisi, ölkənin demokratiya yanlısı kimi geninə boluna danışmağa və haqqı tələb etməyə. Tələb olunan haqların içində nələr yox idi? Kino evi, restoran və istirahət məkanı açmaq üçün torpaqlar və daha nələr? Rüstəm İbrahimbəyov bütün həyatı boyu əslində heç Azərbaycandan bağlı insan olmuyor. Bu adam bir neçə il öncə bundan əvvəl qaçqınların güya Bakı şəhərinə gəlib insanların həyatı yaşayışına problem yaratdığını söyləyən adamdır. Üstündən 2 il keçib bugün də qaçqınları, deyək ki, o köçkünləri meydanlara səsləyən adamdır. Yəni bu adam bütün həyatı təzadlarla dolu olub və bugün də bunun ermənilərə yönəlik, erməni dəyirmanına su tökən və açıq-açıqına ermənilərlə deyək ki, qardaşlığa səslənən bəyanatı da bizim üçün təsadüfi deyil. Mən hesab edirəm ki, Rüstəm İbrahimbəyov və o bu qəbildən, o bu sırada təmsil olunan adamların bu cür bəyanatlar verəndən sonra Azərbaycan xalqı adından çıxışlar etməsi, güya Azərbaycan xalqının canına yanan bəyanatlar verməsi yol verilməz. Ölən ermənilərə yandırılan şamları üst-üstə yıxsan böyük bir tonqal ışıq yaranar. Deyim Rüstəm İbrahimbəyovdan deyil, onunla eyni qanından, canından olan, yaxın keçmişimizdə düşmən tərəfə keçib elinə xəyanət edən Əkrəm Naibovdandır. Digər qardaşın istatına qulaq asaq. Hər iki tərəf həm Azərbaycandakı, həm də Ermənistandakı əhali köçmək məcburiyyətində qalıb. İnsanları orduya çağırırlar və onlar öz vətən borçlarını yerinə yetirdilər. Sevgi, yanğı və istəklə deyilmiş bu sözlərin sahiblərinin ad və soyadları deyilməsə, digər millətlər onları düşmən xalqın nümayəndələrindən bilərlər. Əkrəm Naibov və Rüstəm İbrahimbəyov bu haqqı əməlləri və işləri ilə qazandılar. Anti-Azərbaycan, anti-dövlət müsahibələri verməklə özünün son illərdə Azərbaycan xalqına, Azərbaycan dövlətinə qarşı apardığı əməlləri bu və digər formada bu müsahibəsində ifadə edib. Azərbaycan 1 milyon qaçqınını belə deyək, yerləşdirmək məcburiyyətində qalıb. Ermənistan hansı qaçqınını yerləşdirib? Əksinə, başqa yerlərdən, xaricdən erməniləri gətirib bizim işğal olmuş ərazilərimizdə yerləşdirirlər. Azərbaycan Xocalı kimi bir soyqırım yaşayıb. Ermənistana qarşı hansı soyqırımlar həyata keçirilib ki, erməni xalqına qarşı ki, bu Rüstəm İbrahimov belə bir bərabərlik qoyur bu iki xalq arasında. Xalqlar dostluğundan dəm vuranlara bizim də suallarımız var. Doğulduğu ana vətənində Şamaxıda 1918-ci ildə 12 min əhalini qırıb çatan, yüzdən çox kəndi oda qalayan ermənilərlə azərbaycanlılar arasında bərabərlik işarəsini qoyduğunu necə izah edərdi? Bakı başda olmaqla 50 min əhalini öldürən, 1 milyondan çox azərbaycanlını ev eşiyindən didərgin salan, 20% torpaqlarımızı işğal edən bir düşmənlə bizi eyni tərəziyə qoymağın səbəbi nədir? Bir də bilmək istərdik ki, sərvəti şöhrəti ilə basıb barındığınız bu xalqı deyil, ermənini sevməyinizin kökündə nə dayanır? Azərbaycanla Ermənistanı eyniləşdirmək dəhşətli dərəcədə yol verilməz bir fəlakətdir. Əslində, Rüstəm İbrahimbəyov bu haqdan üzr istəməlidir bu müsahibəsinə görə. Mən hesab edirəm ki, burada hansısa bir təkcə Rüstəm İbrahimbəyovun şəxsindən, düşüncələrindən qaynaqlanan yox, bəlkə də Rüstəm İbrahimbəyovun içində oldu hansısa bir Azərbaycana qarşı olan bir prosesin təzahürləridir bu. Xalqımıza da sözümüz var. Çörəyimizin duzunu artıq edək. Bəlkə boğazlarından keçəndə göynədə, xatırlada bu nankorlara nələr isə.